Kəşmir və Cəmmu ərazilərinin mübahisəli statusu beynəlxalq səviyyədə tanınır və Hindistanın birtərəfli hərəkətləri bu mövqeyi dəyişdirə bilməz. Bu fikirlər Pakistan Azərbaycandakı səfirliyində keçirilən Kəşmirin Qara Günü adlı tədbirdə səslənib. Pakistanın Azərbaycandakı səfiri Bilal Hayi ölkəsinin ərazisi ilə bağlı olan problemlərin həllində Azərbaycanın hər zaman mənəvi dəstəyini hiss etdiklərini bildirib. Qeyd olunub ki, Azərbaycan beynəlxalq təşkilatlar çərçivəsində də Pakistanla eyni mövqedən çıxış edir. Tədbirdə Azərbaycanla Pakistan arasında dostluq münasibətlərinin tarixi köklərinə toxunulub. Ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin bundan sonra da inkişafı üçün möhkəm təməlin olduğu diqqətə çatdırılıb. Pakistanın Azərbaycanın ərazi bütövlüyünə görə verdiyi siyasi dəstək yüksək qiymətləndirilib. Tədbirdə Kəşmir qurbanlarının şəkillərindən ibarət fotosərgi nümayiş olunub. On 27th of October 1947-ci ildən bəri Hindistan Kəşmiri öz işğalı altında saxlamaqda davam edir və orada yaşayan Kəşmirlərin hüquqlarını ciddi şəkildə pozur. Məsələ ilə bağlı BMT Təhlükəsizlik Şurası bir neçə qətnamə qəbul edib. Qətnamələrdə göstərilir ki, Kəşmirlər öz müqəddəratını təyin etməkdə azaddır. Onlar Hindistanda, yoxsa Pakistanda yaşayacaqları ilə bağlı özləri qərar verməlidir. Bugün bizim Azərbaycandan çoxlu qonaqlarımız var və onlar öz çıxışlarında bildirdilər ki, Azərbaycan Kəşmir məsələsində Pakistanı dəstəkləyir.